Ali məktəbə hazırlaşan abituriyentlər qəbul şanslarını artırmaq üçün repetitorlara bel bağlayırlar. Son zamanlar isə bunker müəllimi adı ilə repetitorluq edənlər artıb. Qiymətlər 150-250 manat arasında dəyişir. Onlar imtihan suallarının özlərində olmasını iddia edirlər. Bəs reallıq nədən ibarətdir? Bunker müəllimi anlayışı ümumiyyətlə mövcuddurmu? Əməkdaşımız Elmira Seyfəddin qızı araşdırıb. Üç müəllim yanına gedirəm. Biri məktəb müəlliməmdir, ikisi bunkerdir. Kimiyə, məsələn, məktəb müəlliməm yanına gedirəm, bunker yanına da gedə bilərdim. Amma buradakı da yaxşı baş salır. Yəni, onun hazırladığı tələbələr yaxşı gedir, yazır. Gönçə Mahmudlu kimi bir çox abituriyent ali məktəbə qəbul olmağın yeganə yolunu məhz repetitor hazırlıqlarında görür. Özünü bunker müəllimi adlandıranların onların qəbul olma şansını artırdığını düşünürlər. Tanışlarım var, bunker müəllimlərə gedirlər. Bunker müəllimləri deyirlər ki, daha yaxşı hazırlaşdıram. Təbii ki, onlar o yaxşı hazırlaşdırılarına görə onlar daha çox pul alırlar da. Yəni ki, mən 150 verirəmsə, onlar 200 istəyirlər bunker müəllimi olduqlarına görə. Mən bilən bunker müəllimlər suallar hazırlayan müəllimlərdir və yaxud da dimdə işləyirlər. Uşaqlar onların yanına getmək üstün tuturlar, çünki beləcə imtihan sualları ilə daha rahat bir şəkildə tanış olurlar. Beləcə, bəzi repetitorlar bunker müəllimi adı altında özlərinə biznes qurub imtihan suallarının onlarda olduğunu iddia edərək abituriyentlərə yüksək bal vəd edirlər. Bəs bunker müəllimi kimdir? Ümumiyyətlə, belə anlayış mövcuddurmu? Bunkerlə əyani tanışlıqdan başlayaq. Bunker mühiti imtihandan bir neçə gün öncə başlayır. Onun müddəti abituriyent sayından və imtihanın növündən asılı olaraq dəyişə bilər. Bunkerə daxil olmaq üçün təhlükəsizlik və tam konfidensiallıq üçün əvvəlcə telefon və smart saatları təqdim edirik. Bu qapılar bağlanandan sonra 3 gün ərzində ətraf mühitdən təcrid olunmuş halda bunker həyatı başlayacaq. Bu müddət ərzində içəri kənar şəxslərin girişi qadağandır. Bunkerə daxil olarkən hər kəs ciddi şəkildə yoxlanılır. Təhlükəsizlikdən tam əmin olduqdan sonra proses başlaya bilər. Yəqin ki, bunker deyəndə ağlınıza ilk gələn yerin altında şəraitsiz bir məkandır. Amma burada vəziyyət tamamilə fərqlidir. Bir qədər sonra sizə Dövlət İmtahan Mərkəzinin bunkeri və bunker müəllimi haqqında reallığı göstərəcəyik. Burada hər yer kameralarla izlənilir, pəncərələr mühürlənib. İmtahan bitənə kimi çölə bir addım da atmaq mümkün deyil. Yemək belə kamera nəzarəti altında qapıdan ötürülür. Hər şey bir yana, əsas buradakı iş fəaliyyətidir. Proses təsadüfi rəqəmlərin seçilməsi ilə başlayır. Həmin rəqəmlərdən xüsusi alqoritm əsasında bankdan suallar seçilir. Ümumi bankdan müəyyən suallar çıxarılır və onun əsasında dəvət olunan mütəxəssislər tərəfindən ekspertiza olunur. Yəni, bunkerdə suallar hazırlanmır, hazır test tapşırıqlarının texniki məqsədlə yoxlanılması prosesi gedir. Əvvəlcə təhlükəsizlik və gizlilik tam qorunaraq dinləmə mətnləri təqdim olunur. Təsadüfi rəqəmlər əsasında suallar artıq seçilib. Bu otaqda seçilmiş 60 sualdan müəllimlər imtihan üçün məqbul hesab etdikləri 30 sualı seçirlər. Burada rus bölməsi üçün Azərbaycan dili fənninin sualları ekspertizadan keçirilir. Prosesdə azı 2 müəllim iştirak edir. Suallar fərqli yönlərdən dəfələrlə yoxlanılır. Orfoqrafik normalarda öz yerində. Digər ekspertiza zalında isə peşəkar mühasib sertifikatı almaq istəyənlər üçün təqdim olunacaq suallar yoxlanılır.